Əziz Naxçıvanlar, hörmətli qonaqlar, hörmətli səfirlər, əziz dostlar. Bugün ölkəmizin həyatında çox əlamətdar bir gündür. Bugün biz Naxçıvan Muxtar Respublikasının 90 illik yübileyini qeyd edirik. Bu gözəl hadisə münasibəti ilə Naxçıvan Muxtar Respublikasının bütün sakinlərini və eyni zamanda bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Naxçıvan qədim Azərbaycan torpağıdır. Naxçıvanda tarixi abidələr, dini abidələr, memarlıq abidələri, bütün toponimlər Azərbaycan xalqına məxsusdur. Əsrlər boyu Azərbaycan xalqı bu gözəl diyarda yaşamış, yaratmışdır. Naxçıvanın eyni zamanda qədim dövlətçilik tarixi vardır. Qədim Atabəylər dövlətinin mərkəzi Naxçıvan idi. Və təsadüfi deyil ki, Naxçıvana 90 il bundan əvvəl Azərbaycan tərkibində muxtariyyət statusu verilmişdir. Bu gözəl hadisə idi, tarixi hadisə idi. Naxçıvanın rolunu, bu diyarın strateji əhəmiyyətini əks etdirən bir qərar idi. Ancaq bununla bərabər o vaxt bizim xalqımıza qarşı ədalətsizlik də edilmişdir. Çünki Azərbaycanın əzəli torpağı olan Zəngəzuru Azərbaycandan ayırıb Ermənistana vermişdilər. Bu böyük ədalətsizlik idi. Çünki Zəngəzur tarixi, əzəli Azərbaycan torpağıdır. Zəngəzurun o vaxtki əhalisinin mütləq əksəriyyəti azərbaycanlılar idi. Zəngəzurun bütün yaşayış məntəqələrinin adları Azərbaycan adları idi. Ona görə bu qərarın qəbul edilməsində Azərbaycan xalqına olan ədalətsizlik və qərəz əsas rol oynamışdır. Eyni zamanda bu qərarla Azərbaycan coğrafi baxımdan iki yerə bölünürdü və eyni zamanda böyük Türk dünyası iki yerə bölünürdü. Bu ədalətsizlikdir, bu sağalmayan yaradır. Ancaq mən tam əminəm ki, vaxt gələcək və biz Azərbaycanlılar bütün tarixi torpaqlarımıza qayıdacağıq. Naxçıvanın inkişafı Ulu Öndər Heydər Əliyevin adı ilə sıx bağlıdır. İlk növbədə ona görə ki, Naxçıvan Azərbaycan xalqına böyük şəxsiyyət Ulu Öndər Heydər Əliyevi bəxş etmişdir. Bütün dövrlərdə Naxçıvana böyük diqqət göstərmişdir. 70-80-ci illərin əvvəllərində Respublikanın sosial-iqtisadi inkişafı üçün çox böyük işlər görmüşdür. O vaxt Azərbaycanın hər bir yerində olduğu kimi Naxçıvanda da sürətli inkişaf dövrü müşahidə edilirdi. Ulu Öndərin rəhbərliyi ilə Azərbaycan 80-ci illərin əvvəllərində Sovet məkanında ən qabaqçıl yerlərdə idi. O cümlədən Naxçıvanda da böyük sosial quruculuq işləri aparılırdı. Naxçıvanın sənaye potensialı formalaşırdı. Bir sözlə, Muxtar Respublika öz inkişaf dövrünü yaşayırdı. Əfsuslar olsun ki, Heydər Əliyevin Azərbaycandan Moskvaya köçməsindən sonra bütün Azərbaycanda olduğu kimi Naxçıvanda da tənəzzül dövrü yaşamışdır. Və tədricən bütün əldə edilmiş uğurlar
tənəzzül etdi və Muxtar Respublika üçün çox ağır bir dövr başlamışdır. Biz o dövrü yaxşı xatırlayırıq və 80-ci illərin sonlarında Naxçıvan üçün əsl bir sınaq dövrüydü. Və xoşbəxtlikdən yenə də Ulu Öndərin rəhbərliyi ilə Naxçıvanlar bu ağır sınaqdan şərəflə çıxa bilmişdilər. Məhz 90-cı illərin əvvəllərində Naxçıvanın taleyi həll edilirdi. Və əgər o illərdə Heydər Əliyev Naxçıvanda olmasaydı və Naxçıvanlar Ulu Öndər ətrafında sıx birləşməsəydilər, Naxçıvanın taleyi çox ağır ola bilərdi. Çünki Azərbaycana artıq erməni millətçiləri işğalçı siyasətini başlamışlar bizə qarşı və onların məkirli planlarında Naxçıvanın işğalı da var idi. O vaxt böyük çətinliklər hesabına Naxçıvanda vəziyyət sabit olaraq qalırdı. Baxmayaraq ki, o vaxt ki, Azərbaycan rəhbərliyi də Naxçıvana ögey münasibət bəsləyirdi, heç bir yardım etmirdi, əksinə Naxçıvanda sabitliyi pozmaq üçün və vəziyyəti gərginləşdirmək üçün çox çirkin əməllər edirdi. Ancaq Naxçıvanlar həmişə olduğu kimi öz müdrikliyini göstərərək Ulu Öndərin ətrafında sıx birləşdilər, bir yumruq kimi oldular və həm erməni işğalçılarına tutarlı cavab verdilər, onları yerinə oturtdular, həm də Mərkəzi Azərbaycan hökumətinə də öz etiraz səsini qaldıraraq bildirdilər ki, Naxçıvanda o məkirli ssenari keçməyəcəkdir. Naxçıvanda dövlət çevrilişi cəhdi də olmuşdur. Biz bunu yaxşı xatırlayırıq. Bu yaxın tarixdir. Ancaq yenə də Ulu Öndərin qətiyyəti, müdrikliyi, cəsarəti, Naxçıvanların ona olan inamı bax, bu ağır sınaqdan çıxmaq üçün bizə imkan yaratdı. O illərdə nəinki Naxçıvan üçün, Azərbaycan üçün tarixi qərarlar qəbul edilmişdir. Naxçıvan Muxtar Respublikasının adı dəyişdirildi. Naxçıvan Muxtar Sovet Sosialist Respublikası adlandırılırdı. Naxçıvan o vaxt Ulu Öndərin təklifi ilə Sovet Sosialist sözləri Naxçıvanın adından çıxarıldı. Naxçıvanda ilk dəfə olaraq 90-cı illərdə Azərbaycan Xalq Cümhuriyyətinin bayrağı dövlət bayrağı kimi qəbul edildi və Azərbaycan Ali Məclisi qarşısında vəsatət qaldırıldı ki, Azərbaycan dövləti də bu bayrağı rəsmi dövlət bayrağı kimi təsdiq etsin. 91-ci ildə Sovet İttifaqının saxlanması üçün keçirilən qanunsuz referendumda Naxçıvan iştirak etməmişdir. Yəni, bu addımlar ondan sonraki dövrdə Azərbaycan dövlət müstəqilliyini şərtləndirdi. O illərdə də Ulu Öndər qətiyyət göstərmişdir, cəsarət göstərmişdir. Öz xalqına, öz millətinə nə qədər bağlı olduğunu göstərmişdir. Bir də göstərmişdir ki, onun üçün dövlət maraqları, Azərbaycan maraqları hər şeydən üstündür. Və bu ağır sınaqlardan çıxaraq Naxçıvan inkişaf yoluna qədəm qoymuşdur. Ulu Öndərin Azərbaycan tarixində rolu əvəzsizdir. Şəxsiyyətlərin tarixdə rolu haqqında çoxlu kitablar, elmi əsərlər yazılmışdır. Ulu Öndərin həyat və fəaliyyəti, onun siyasəti şəxsiyyətlərin tarixdə rolu haqqında kifayət qədər geniş material verir. Bir böyük şəxsiyyətin rolu o qədər əhəmiyyətli və dəyərlidir ki, bugün müstəqil Azərbaycan dövləti Ulu Öndərin siyasəti, cəsarəti, uzaqgörənliyi sayəsində inkişaf edir, yaşayır.
Bizim müstəqilliyimiz ən böyük sərvətdir. Və hamımız yaxşı bilirik ki, 20-ci əsrin əvvəllərində də Azərbaycana müstəqillik verilmişdir. Ancaq o müstəqilliyi biz qoruya bilməmişdik. O müstəqilliyin ömrü uzun olmamışdır. Müəyyən səbəblər üzündən. Ancaq bu reallıqdır. Və bundan da əlavə, məhz o illərdə, müstəqillik illərində, 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən qəbul edilmiş qərara əsasən bizim əzəli torpağımız olan İrəvan Ermənistana verilmişdir. Necə ki, ondan bir neçə il sonra Bolşevik Sovet hakimiyyəti Zəngəzoru ermənilərə vermişdir. Necə ki, ötən əsrin sonlarında Qarabağ işğal altına düşmüşdür. Görün, nə qədər bizim xalqımız böyük faciələr yaşamışdır. Ancaq buna baxmayaraq, xalqımızın iradəsi sınmamışdır. Buna baxmayaraq, Azərbaycan bugün inamlı inkişaf dövrünü yaşayır. Və bugün güclü Azərbaycan bölgə üçün, region üçün sabitləşdirici rol oynayır. Və mən tam əminəm ki, güclü Azərbaycan və güclənən Azərbaycan bizə imkan verəcək ki, biz öz ərazi bütövlüyümüzü bərpa edəcəyik və gələcəkdə bütün tarixi torpaqlarımıza qayıdacaq. O illəri xatırlayarkən bir daha hamımız görürük ki, nə qədər ağır idilər, ancaq eyni zamanda bizim qələbəmiz nə qədər şərəfli idi. Çünki bu qələbə Azərbaycan dövlətinin qələbəsi idi, Azərbaycan xalqının qələbəsi idi. Azərbaycan xalqı öz müstəqilliyini qoruya bilmişdir. Məhz ona görə ki, 90-cı illərin əvvəllərində Naxçıvanda müstəqilliyin bünövrəsi qoyulmuşdur və məhz ona görə ki, 93-cü ildə Azərbaycan xalqının xahişi ilə Ulu Öndər Naxçıvandan Bakıya getmiş və orada Azərbaycanı böyük bəlalardan qurtarmış, vətəndaş müharibəsindən qurtarmış və Azərbaycana sabitlik gətirmişdir. 93-cü ildən başlayaraq Azərbaycanda sabitlik dövrü yaşanır, sürətli inkişaf dövrü yaşanır və müstəqilimizin banisi Heydər Əliyevin bu uğurlarda rolu əvəzsizdir. Naxçıvan da sürətlə inkişaf edir, Naxçıvanda bütün məsələlər uğurla icra edilir. Bu səfər mənim Naxçıvana son 10 il ərzində 11-ci səfərimdir. Demək olar ki, hər il Naxçıvana gəlirəm, burada gedən inkişafla tanış oluram və çox sevinirəm. Sevinirəm ki, bugün Naxçıvan çiçəklənən bir diyardır. Dünən Naxçıvanda son bir il ərzində görülən işlərlə bir daha tanış olarkən gördüm ki, nə qədər böyük işlər görülür, nə qədər böyük sevgi ilə, diqqətlə Naxçıvan rəhbərliyi Muxtar Respublikanın inkişafı üçün səylər göstərir. Bütün bu uğurlar münasibəti ilə Naxçıvanları ürəkdən təbrik edirəm. Naxçıvanın hərbi potensialı böyük dərəcədə möhkəmlənmişdir. Naxçıvan ordusu bugün güclü ordudur və Naxçıvan ordusunun hərbi texnika ilə təminatı ən yüksək səviyyədə təşkil edilir. Bu da təbiidir, çünki Naxçıvan strateji yerdə yerləşir, Naxçıvan blokada şəraitində yaşayır və belə olan halda Naxçıvanın döyüş potensialı ən yüksək səviyyədə olmalıdır. Bugün bu belədir və gələcəkdə Naxçıvanın hərbi potensialının gücləndirilməsi üçün əlavə tədbirlər görüləcəkdir.
Və Naxçıvanın hərbi potensialı elə olmalıdır ki, istənilən aqressiyaya tutarlı, layıqlı cavab verə bilsin. Bugün bu artıq reallıqdır. Və gələcək illərdə əlavə görüləcək tədbirlər hesabına biz Naxçıvanda daha da böyük hərbi potensial yaradacağıq. Buna imkan var. Azərbaycan dövləti zəngin dövlətdir və bildiyiniz kimi bizim dövlət büdcəmizin əsas xərcləri hərbi məqsədlər üçün nəzərdə tutulur. Nə qədər ki torpaqlarımız işğal altındadır, bu belə də olmalıdır. Və bugün Azərbaycan ordusu dünya miqyasında güclü ordular sırasındadır. Və ordu quruculuğu sayəsində aparılan islahatlar Naxçıvanda əlahiddə ordunun yaradılması, bu ordunu ən müasir silah, sursat, texnika ilə təchiz edilməsi bizim dövlət siyasətimizdir. Yəni bundan sonraki illərdə də Naxçıvanın hərbi gücünün artırılması üçün əlavə tədbirlər görüləcəkdir. Naxçıvanda enerji təhlükəsizliyi məsələləri tam şəkildə öz həllini tapıbdır. Bu da çox sevindirici haldır. Bugün Naxçıvan 100% səviyyəsində qazlaşdırılıbdır. Bütün yaşayış məntəqələrində təbii qaz vardır. Naxçıvan bugün elektrik enerjisi ilə təchizat baxımından tam şəkildə öz enerji təhlükəsizliyini təmin edə bilibdir. Hətta ixrac imkanları yaranmışdır. Biz o illəri yaxşı xatırlayırıq. 90-cı illərin əvvəllərində mən də dəfələrlə Naxçıvana gəlirdim və biz faktiki olaraq qaranlıq içində yaşayırdıq. Evlərdə işıq yox idi, nəinki küçələrdə. Böyük fasilələrlə işıq verilirdi. Ən böyük problem işıq idi. Qazdan ümumiyyətcə söhbət belə gedmir. Ancaq bugün Naxçıvan nəinki özünü tam şəkildə təmin edir, ixrac edir və ən önəmlisi ondan ibarətdir ki, Naxçıvanın daxili təminatı 100% bərpa olunan enerji növləri hesabına ödənilir. Bu da, deyə bilərəm ki, dünyada çox nadir hallarda müşahidə edilən bir mənzərədir. Naxçıvanın indi elektrik enerji potensialı 220 megavata yaxındır. Və son illərdə tikilmiş elektrik stansiyaları bu imkanları yaratdı. Son illər ərzində 5 elektrik stansiyası tikilmişdir ki, bugün elektrik enerjisi ilə heç bir problem yoxdur və nəinki bugün, gələcəkdə də olmayacaqdır. Çünki biz əlbəttə ki, öz enerji potensialımızı elə təşkil etməliyik ki, uzun illər bundan sonra da bizim sürətli inkişafımızı təmin etsin. Çünki heç bir inkişaf elektrik enerjisiz mümkündür. Naxçıvanın artan iqtisadi potensialı, sənaye inkişafı, artan əhalisi diktə edir ki, daima elektrik enerjisi ilə təchizat yüksək səviyyədə təşkil edilsin. Yəni, bir sözlə bugün bu məsələ öz həllini tapıbdır. Dünən Naxçıvanda sərgilənən yerli istehsal nümunələri ilə də tanış olmuşam. Bu sərgidə Naxçıvanda son illər ərzində yaradılmış müəssisələrin məhsulları nümayiş etdirilirdi. Bu da çox sevindirici bir haldır. Çünki yerli istehsal artır, Naxçıvanın sənaye potensialı artır, ixrac artır və 100 milyon dollar səviyyəsində Naxçıvanın artıq ixrac potensialı yaranmışdır. Demək olar ki, Naxçıvanda ərzaq təhlükəsizliyi məsələləri tam şəkildə öz həllini tapmışdır. Dünən mən maraqlanırdım, soruşurdum ki, necədir vəziyyət? Mənə Vasif Talıbov məlumat verdi ki, tam şəkildə Naxçıvanın əsas ərzaq məhsulları ilə təminatı təşkil edilibdir. Bu da böyük nailiyyətdir, böyük uğurdur. İnfrastruktura layihələrinin icrası, yolların çəkilməsi, hal-hazırda içməli su kanalizasiya layihələrinin icrası da çox önəmli hadisədir. Yəni, bir sözlə, Naxçıvanın bütün sosial, iqtisadi, infrastruktura
hərbi məsələləri yüksək səviyyədə öz həllini tapır. Naxçıvan gözəlləşir, abadlaşır, gözəl, müasir şəhərə çevrilir. Nəinki Naxçıvan şəhəri, digər şəhərlər, bütün rayon mərkəzlərində artıq müasir tip məntəqələri vardır. Naxçıvanda ən böyük mərkəzi həstəxana tikilir. Ondan əvvəlki dövrlərdə diaqnostika mərkəzi, doğum mərkəzi. Yəni, bütün görülən işləri sadalamaq üçün çox vaxt lazım olacaq. Siz Naxçıvanlar bunları yaxşı bilirsiniz. Sadəcə olaraq, mən öz təəssüratlarımı ifadə etmək istəyirəm və öz sevincimi ifadə etmək istəyirəm ki, bugün sözün əsl mənasında Naxçıvan inamla, uğurla inkişaf edir və sizə, Naxçıvanlara gələcək işlərdə də yeni uğurlar arzulayıram. Bir də demək istəyirəm ki, bu uğurların təməlində Ulu Öndərin siyasəti dayanır. Biz onun davamçıları bu siyasətə sadiqik. Artıq 11 ilə yaxındır ki, Ulu Öndər aramızda deyil, ancaq onun ideyaları yaşayır, siyasəti yaşayır, siyasi xətti yaşayır. Azərbaycan inamla inkişaf edir, uğurla inkişaf edir. Azərbaycan sözün əsl mənasında müstəqil dövlət kimi öz siyasətini aparır və Azərbaycan xalqı bugün inkişaf edən Azərbaycanın timsalında müstəqilliyin üstünlükləri əyani şəkildə görür. Müstəqillik ən böyük sərvətimizdir. Hətta inkişafımız olmasaydı belə, hətta ağır vəziyyətdə yaşasaydıq belə yenə də azadlıq, müstəqillik hər şeydən üstündür. Ancaq biz nəinki müstəqil dövlətik, nəinki öz taleyimiz öz əlimizdədir və müstəqil siyasət aparırıq, biz uğurlu dövlətik. Biz böyük uğurlara imza atmışıq. Son 10 ilin nəticələri göz qabağındadır. Bu statistikadır, bu tarixdir, bu reallıqdır. Azərbaycan qədər son 10 il ərzində iqtisadi inkişaf sahəsində ikinci inkişaf edən ölkə olmamışdır. Cəmi 10 il ərzində iqtisadiyyat 3 dəfə artmışdır. Bizi uzun illər incidən işsizlik kimi problem demək olar ki, aradan qaldırılır. Yoxsulluq səviyyəsi ən aşağı həddədir. Azərbaycan bugün bütün iqtisadi parametrlər üzrə ən qabaqçıl ölkələrlə eyni səviyyədədir. Bəzi parametrlər üzrə inkişaf etmiş ölkələri də qabaqlayır. Bizim xarici dövlət borcumuz ümumi daxili məhsulun 8%-ni təşkil edir. Azərbaycanda valyuta ehtiyatları böyük həcmdə yaradılmışdır və ümumi daxili məhsulumuzun 70%-ni təşkil edir. Büdcə kəsiri çox aşağı səviyyədədir. İnfrastruktura layihələrinə qoyulan vəsait bugün ölkəmizin hər bir yerində özünü göstərir, özünü büruzə verir, yeni imkanlar açır, biznes imkanları da çox yaxşıdır. Azərbaycanda liberal iqtisadiyyat aparılır və rəqabət qabiliyyətliyinə görə Azərbaycan iqtisadiyyatı dünyada 39-cu yerdədir. Yəni, aparılan islahatlar, düşünülmüş siyasət, xalqla iqtidar arasındakı birlik bizim uğurlarımızı şərtləndirdi və son 10 ilin inkişafı onu göstərir ki, biz Ulu Öndərin davamçıları onun bütün tapşırıqlarını şərəflə yerinə yetirmişik. Siyasi islahatlar uğurla aparılır. Azərbaycanda azad cəmiyyət formalaşıbdır. Bütün azadlıqlar mövcuddur. Siyasi fəaliyyət azadlığı, mətbuat azadlığı, internet azadlığı, sərbəst toplaşma azadlığı, vicdan azadlığı, bütün azadlıqlar vardır.
Azərbaycan demokratik dövlətdir. Azərbaycan o dövlətdir ki, bu dövlətin inkişafını xalq müəyyən edir. Azərbaycan xalqının maraqları hər şeydən üstündür bizim üçün. Azərbaycan dəyərləri, bizim milli dəyərlərimiz bizim üçün əsas istiqamətdir. Bizim əsas yolumuzdur. Yəni, bugün Azərbaycan dövləti möhkəm təməl üzərində qurulubdur. Bu təməl tarixə söykənir, xalqımızın əsrlər boyu yaratdığı dəyərlərə söykənir, milli ideologiyamıza söykənir ki, onun müəllifi Ulu Öndər Heydər Əliyevdir. Bugün eyni zamanda bizim dövlətimiz möhkəm iqtisadi baza üzərində qurulubdur və iqtisadi müstəqillik, siyasi müstəqilliyimiz üçün əsas şərtdir. Azərbaycan bugün dünya üçün çox önəmli tərəfdaşa çevrilibdir. Beynəlxalq nüfuzumuz artır. Dünya ictimaiyyəti bizi dəstəkləyir. Əgər belə olmasaydı, 155 ölkə bizə səs verməzdir. BMT Təhlükəsizlik Şurasının üzvü olmuşuq. İki dəfə dünyanın ən mötəbər təşkilatı olan Təhlükəsizlik Şurasına sədrlik etmişik. Bu il Avropa Şurasında sədrlik edəcəyik. Dostlarının sayı artır dünyada. Bizimlə əməkdaşlıq etmək istəyənlərin sayı artır. Yəni, budur bizim beynəlxalq nüfuzumuz. Beynəlxalq nüfuz, iqtisadi güc, hərbi potensial, sosial məsələlərin həlli, regional inkişaf proqramlarının uğurla icra edilməsi və prinsipial siyasət. Hər bir məsələ ilə bağlı bizim prinsipial mövqeyimiz var. Hər bir beynəlxalq hadisə ilə bağlı Azərbaycan öz prinsipial mövqeyini ifadə edir. Bu mövqe prinsiplər üzərində qurulubdur. Beynəlxalq hüquq və ədalət. Bu iki prinsip hər bir ölkə üçün ən əsas prinsip olmalıdır. Bizim üçün bu belədir və bugün dünyada Azərbaycanın artan hörməti eyni zamanda bizim prinsipial mövqeyimizdən qaynaqlanır. Bizim tərəfdaşlarımız bilirlər ki, Azərbaycan da etibarlı tərəfdaşdır və bizim sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur. Gələcəyə biz böyük ümidlərlə baxırıq, nikmilliklə baxırıq. Bizim gələcəyimiz daha da gözəl olacaqdır. Sözün düzü bugün Naxçıvanın gələcəkdə inkişafı ilə bağlı hesab edirəm ki, əlavə sözlərə ehtiyac yoxdur. Çünki bütün işlər burada ən yüksək səviyyədə görülübdür. Bir daha qeyd etmək istəyirəm ki, quruculuq, abadlıq işləri, enerji təhlükəsizliyi, hərbi potensialı, infrastruktura layihələrinin icrası, ərzaq təhlükəsizliyi, bütün məsələləri siz həll etmişsiniz. Bundan sonra ancaq bu uğurlara yeni uğurlar əlavə etmək lazımdır. Bundan sonra Azərbaycanın, o cümlədən onun ayrılmaz hissəsi olan Naxçıvanın uğurlu, dinamik inkişafı təmin ediləcəkdir. Bu günə görə bilmədiyimiz işləri görəcəyik, görüləcək işlər var. Ancaq deyə bilərəm ki, xalqımızı narahat edən əsas sosial və iqtisadi məsələlər demək olar ki, onların böyük əksəriyyəti öz həllini tapmışdır. Biz inamla irəliyə gedirik. İrəliyə getmək üçün bizim yolumuz açıqdır. Bu yolun təməlini Ulu Öndər qoymuşdur. Bir də demək istəyirəm ki, bu siyasətə biz sadiqik. Bizim yolumuz müstəqillik yoludur, milli ləyaqət yoludur, inkişaf yoludur, tərəqqi yoludur və bu yoldan bizi heç kim döndərə bilməz. Bir daha, əziz dostlar, bu gözəl hadisə münasibəti ilə bütün Naxçıvanları və bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Eşq olsun Azərbaycan xalqına, yaşasın Naxçıvan!